Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Ev 1,8 sot torpaq sahəsində inşa olunub, qoşadaşdır. Yerdən kürsülüdür. Həyətə bir maşın rahatlıqla daxil olur. Sol tərəfdən evin arxasına və zirzəmisinə keçid mümkündür. Hal-hazırda tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Qazı, suyu, işığı da daimidir. Yerləşmə yeri Sabunçu rayon Məşdaqı qəsəbəsi Savalan yaşayış massividir. David marketə və mərkəzi yola yaxın məsafədədir. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Polu laminatdır. Ev tam hazır təhvil veriləcək. Sol tərəfdə qonaq otağı, hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizin sonunda solda bir otaq, sağda ikinci yataq otağı və girişdə sağda isə mətbəx yerləşir. Evin qiyməti 75 min manat, sənədi kupçadır, ipoteka üçün də yararlıdır.